Salam əziz xanımlar, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Mən bu gün sizlər üçün çox dadlı və çox faydalı olan qarğıdalı konservasının hazırlanma qaydasını sizlər üçün bölüşürəm. Ümid edirəm ki, sizlər üçün çox xeyirli, faydalı bir video olar və siz də bu şəkildə sevə-sevə sevə bu reseptlə hazırlayarsınız və qışdaçdığınız zaman görəcəksiniz ki, çox dadlı və həqiqətən də çox ləzzətlidir. Marketdən almağa ehtiyac yoxdur və salatlarınızda, yeməklərinizdə açıb istifadə edə bilərsiniz. Gəlin indi isə keçəy hazırlanma qaydasına. Mən əvvəlcə 7-8 ədəd qarğıdalını dənələyirəm. Gördüyünüz kimi artıq dənələmişəm və dənələdiyim qarğıdalları tər təmiz bir şəkildə su ilə, bol su ilə yuyuruq və bişirəcəyimiz qazana əlavə edirik. Üzərinə çıxana qədər su əlavə edirik, içməli su və qoyuruq qazın üzərinə və bişiririk. İçməli su ilə tökürük və bişiririk bu şəkildə. Gördüyünüz kimi artıq qaynayır və bişməyə gedir. Əlimiz də götürüb baxırıq. Əgər bişməyəni az qalıbsa, o zaman bir xörək qaşığı duz və bir xörək qaşığı şəkər tozu əlavə edirik və bunları qarışdırırıq. Biraz da 5-10 dəqiqədə bu şəkildə bişiririk və ocağın altını söndürürük. Gördüyünüz kimi artıq ə, tamamilə qarqıdallarımız şişiblər və ə, çox gözəl bir şəkildə bişib hazır oldular. Və bankalarımızı sterilizə edirik. Əvvəlcə bankalarımızı qaynayır su ilə Hər birini təmiz şəkildə qaynar su ilə tamamilə sterilizə edirik. Eyniən qapaqları da o şəkildə qaynar su ilə sterilizə edirsiniz və qaynar-qaynar bir qaynar, şey həmən bişən kimi qarqıdallarımızı bu şəkildə dolu şəkildə bankalara doldururuq. Gördüyünüz kimi bu şəkildə bankalara yığırıq. Qətiyən quru qalmamaldır, qarqıdallar üzdə qalmamaldır. Su üzənə, üzünə, üzərinə çıxana qədər suyu doldururuq və qapağını möhkəm bir şəkildə bağlayırıq. Artıq gördüyünüz kimi hər birini mən bu şəkildə hazırladım və qapaqlarını kif bağladım ki, qətiyən hava keçməsin. Və ağız aşağı istiqamətdə hər birini bu şəkildə yığırıq. Üzərinə bir dəsmal atın və soyuduqdan sonra artıq dəsmalı götürə bilərsiniz və tərinin bir yerə qoyun, saxlayın bankalarınızı və qış üçün əvəz edilməzdir. Artıq marketdən almağa ehtiyac yoxdur. Özünüz tər təmiz şəkildə sevə-sevə bu şəkildə çox faydalıdır həm də hazır edə bilərsiniz və qışda açın, salatlarınızda, yeməklərinizdə istifadə edin. Hələlik sağ olun əzizlərim, gələcək videolarımda görüşənədək.